Ağstafa rayon icra hakimiyyətinin başçısı Seymur Orucovun həyat yoldaşı, Yeni Azərbaycan Partiyası Səbail rayon təşkilatının sədri Şəmsəddin Hacıyevin qızı Çeşmi Hacıyeva vəzifəsindən azad edilib. 32 gün azın məlumatına görə Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdullanın multikulturalizm məsələləri üzrə müşaviri olan Çeşmi Hacıyeva artıq bir müddətdir ki, bu vəzifəni icra etmir. Qeyd edək ki, 2021-ci ilin iyun ayında Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdullah Çeşmi Hacıyevanı özünə yeni müşavir təyin etmişdi. Mətbuatda gedən məlumata görə İqtisad Universitetinin sabiq rektoru və keçmiş deputat Şəmsəddin Hacıyevin qızı Çeşmi Hacıyeva 2020-ci ildə 115 min manatlıq qaz pulu borcuna görə məhkəməyə verilmişdi. Vətəndaş Daxili İşlər Nazirliyinin Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin tərtib etdiyi protokoldan şikayətçidir. Vətəndaşın Formula 1 Azərbaycan Grand Prix'si zamanı avtomobilinin parklanma icazəsi olsa da ona cərimə yazıb. Maşını park edəndə orada yol patrol xidməti maşını və xidmətin iki əməkdaşı var idi. Həmin gün şikayətimi bildirdim. Səhəri gün yenə də orada dayanan yol patrol xidməti əməkdaşına problemi bildirdim. Dedilər ki, cərimə yazılmaması üçün kameralar söndürülmüş olmalıdır, amma yenə də şikayət et. Dəfələrlə şikayət etmişəm, amma baxılmır və cərimədə hesabımda qalır. Nəticədə üstünə faiz gəlir. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru polis mayoru Araz Əskərli bildirib ki, görüntüləri Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzi çəkib, məsələni də onlar aydınlaşdırmalıdırlar. Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzinin mətbuat katibi Ömər Xıdırov isə deyib ki, məsələ qurumun səlahiyyətində deyil. Bu məsələyə Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi baxır.